Hadisə rayonun Abulbəyli kəndində qeydə alınıb. Hərəkətdə olan Mercedes Vito markalı mikroavtobusla VAZ-2106 toqquşub. Toqquşmadan sonra Mercedes Vito markalı mikroavtobus yoldan çıxaraq yüksək gərginlik dirəyinə çırpılıb. Nəticədə elektrik enerjisinin verilməsində fasilə yaranıb. Əraziyə Azərişıq əməkdaşları cəlb olunub, elektrik enerjisi bərpa edilib. Qəza zamanı bir ailənin 4 üzvü, Abulbəyli kənd sakinləri 31 yaşlı Rafiq Məmmədov, 30 yaşlı Günel Məmmədova, 6 yaşlı Fatimə Məmmədova və 7 yaşlı Mələk Məmmədova xəsarət alaraq Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirildilər. Xəstəxanadan verilən məlumata görə onların vəziyyəti orta ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.